Salam, sizi salamlayıram. Bugünkü dersimiz iqtisadi nəzəriyyə kursuna aiddir. 528 İMA qrupunun tələbələri üçün dərsə yardım kimi nəzərdə tutulub. Bugünkü mövzumuz bizim iqtisadi nəzəriyyənin obyekti və predmeti, iqtisadi nəzəriyyənin bir sosial elm kimi mahiyyəti, İqtisadi nəzəriyyənin təhlil səviyyələrinin araşdırılması və iqtisadi nəzəriyyədə istifadə olunan məlum elmi metodlar, onların müxtəlifliyi və mahiyyəti. Paralel olaraq biz iqtisadiyyatın qarşısında dayanan əsas üç mühüm sualı təhlil etməyi nəzərdə tutmuşuq. Qeyd edim ki, sadaladığım bu sualları, yəni bizim bu mövzumuzla bağlı olan sualların cavablarını siz müvafiq iqtisadi ədəbiyyatda tapa bilərsiniz. Xüsusi olaraq mən sizə Vəliyevin iqtisadi nəzəriyyə dərsliyini, Əbdülsəlimzadənin eynən iqtisadi nəzəriyyə və ya ekonomiksin əsasların dərsliyini, Mehbulayevin iqtisadi nəzəriyyə dərsliyini, Juravlyovanın mikroiqtisadiyyat və makroiqtisadiyyat dərsliklərini tövsiyə edə bilərəm. İngilis dilindən tərcümə olunan, gözəl tərzdə Azərbaycan dilinə tərcümə olunan Karl Case və Ray Feyanın dərsliyini də tövsiyə edirəm. Beləliklə, dərsimizin əsas sualları iqtisadiyyat nədir? İqtisadi nəzəriyyə nəyi öyrənir? Bu suala cavab verməkdən ötürü ilk növbədə biz ətrafımızda bizi əhatə edən, bizim hər gün demək olar ki, addım başı rastlaşan, yaşadığımız həyatın əsasını təşkil edən elementar iqtisadi münasibətlərinə nəzər yetirmək kifayətdir. Əslində, iqtisadiyyat deyəndə biz bizi əhatə edən gündəlik həyatımızı görə bilərik. İqtisadiyyat sözünün mahiyyəti məna etibarı Yunan dilindən economics sözündən irəli gəlir. Bu söz iki ayrı-ayrı sözlərin birləşməsindən əmələ gəlir. Ecos, yəni ev təsərrüfatı, məişət təsərrüfatı, nomos isə idarə olunma, idarə etmə. Beləliklə, bu söz birləşməsi, əgər məntiqlə biz bunu tərcümə etsək, Azərbaycan dilində onun mənasını açıqlamış oluruq. Yəni, sadəcə iqtisadiyyat nə deməkdir? İqtisadiyyat təsərrüfatın idarə olunmasını nəzərdə tutur. Beləliklə, iqtisadiyyatı öyrənən bir sosial ilim kimi iqtisadi nəzəriyyə də təbii ki, bu məsələlərin həllindən kənarda qalmamışdır. İqtisadi nəzəriyyə dedikdə biz ilk növbədə müəyyən dövr ərzində, müəyyən konkret tarix şəraitində iqtisadi resursların, məhdudluğu və cəmiyyətin tələblərinin qeyri-məhdud, sonsuz olduğu bir reallıqda daha yüksək mənfəət, daha yüksək gəlir etmək məqsədilə insan fəaliyyətinin bir elmi təhlilidir. Bununla yanaşı, əlbəttə ki, hər bir sosial elm olduğu kimi iqtisadi nəzəriyyənin də obyekti də var və predmeti də var. İqtisadi nəzəriyyənin obyekti dedikdə biz bütövlükdə bütün təsərrüfat həyatını nəzərdə tutmuş oluruq. Yəni, burada biz müxtəlif müəssisələri, sahibkarlıq fəaliyyətlərini, ümumən bütün iqtisadi agentləri və onların biznes fəaliyyətini nəzərdə tuturuq. Bunlar hamısı iqtisadi nəzəriyyənin təhlil obyektləridir. Bununla yanaşı, iqtisadi nəzəriyyənin predmeti də mövcuddur. İqtisadi nəzəriyyənin predmetini açıqlamaq üçün, yəni bunun izahını verməkdən ötürü, mən düşünürəm ki, daha gözəl olardı, əgər biz tanınmış Amerika iqtisadçıları McConnell və Stanley Brunun iqtisadi nəzəriyyənin predmetini necə izah etdiyini qəbul edik. Yəni, bunlara görə iqtisadi nəzəriyyənin predmeti insanın maddi tələbatlarının ən yüksək səviyyədə ödənilməsi məqsədi ilə və bununla yanaşı,
məhdud istehsal ehtiyatlarından səmərəli istifadə olunması deməkdir. Yəni, bax, budur iqtisadi nəzəriyyənin predmeti. Bu prosesi öyrənmək iqtisadi nəzəriyyənin predmetinə çevrilmişdir. Əlbəttə ki, hər bir elm kimi iqtisadi nəzəriyyənin də müxtəlif elmi üsulları, elmi metodları vardır. Bunlardan əsas elmi metodlar aşağıdakılardır. Biz nəyi göstərə bilərik? İlk növbədə əlbəttə ki, elmi abstraksiya metodu. Bu birinci, çox geniş istifadə olunan elmi bir metoddur. İkinci, iqtisadi nəzəriyyədə analiz və sintoz metodundan istifadə olunur. Üçüncü metod, tarixi müqayisələrin aparılması üsuludur. Dördüncü, məntiqi əlaqələrin yaradılması metodu. Növbəti metodumuz iqtisadi nəzəriyyədə də istifadə olunur və bu da induksiya və deduksiya metodudur. Bundan irəli gələn qrafiki təsvirlər üsuludur və nəhayət sonuncu, bütün elmdə olduğu kimi, bütün elmlərdə istifadə olunduğu kimi iqtisadi nəzəriyyədə də riyazi üsullardan geniş istifadə olunur. Və bunu bu üsullara əsaslanan elmi metod riyazi modelləşdirmə metodu adlanır. Əgər abstrakt metodda biz daha çox ümumi mülahizələrin, abstrakt bir kateqoriyaların, sonradan ayrı-ayrı faktların üzərində tətbiq olunmasını görürüksə, analiz və sintoz metodunda biz daha real kateqoriyalardan istifadə edirik. Analiz və sintoz bir-birindən nə ilə fərqlənir? Əgər analiz geniş bir məhvulun, iqtisadi kateqoriyanın təhlili əsasında ümumi bir sistem şəklində aparılırsa, bununla paralel olaraq sintez ayrı-ayrı hissələrin təhlilinin sonradan vahid bir sxemə, vahid bir təhlil şəklində birləşməsini nəzərdə tutur. Tarixi müqayisələr üsuluna gəldikdə isə burada müəyyən bir zaman ardıcıllıqla faktların izlənilməsi təhlili nəzərdə tutulur. Eyni zamanda qeyd etmək lazımdır ki, tarixən iqtisadi nəzəriyyə çox qədim bir zamanlardan bir elm kimi inkişaf etməyə başlayıb və ona görə də burada çox dərin və geniş tarixi faktlara əsaslanmış bir elmi təcrübə toplanmışdır. Və bu elmi təcrübənin sonradan daha müasir dövrlərdə tətbiq olunması çox vacib bir məqamdır. Çünki iqtisadi həyat, iqtisadi nəzəriyyə və iqtisadiyyat bunlar çox canlı bir mexanizmlərdir. Mütəmadi olaraq bir müddətdən sonra iqtisadi hadisələrin təkrarlanması baş verir. Və bu baxımdan tarixi müqayisələrin aparılması metodu çox faydalı bir metoddur və çox dərin bir, çox faydalı bir nəticələr əldə etməyə şərait yaradır. Təbii ki, tarixi müqayisələrin aparılmasına bu metoddan irəli gələn və bəlkə də bununla çox üzvü bir əlaqə yaradan məntiqi əlaqələrin yaradılması metodudur ki, burada tarixi və iqtisadi faktların ardıcıl bir-birindən irəli gələn şəkildə təhlilin aparılması nəzərdə tutulur. İnduksiya və deduksiya elmi metodlarına gəldikdə isə burada bir qədər maraqlı və fərqli yanaşma özünü biruzə verir. Əgər deduksiya elmi metodunda iqtisadi faktlar ümumən təhlil olunduqdan sonra daha özəl, ayrı-ayrı vəziyyətlərə şamil olunursa, induksiya üsulunda bu proses tam əksinə baş verir. Yəni, kiçik faktlardan, ayrı-ayrı faktlardan əldə olunan nəticələr təhlil olunduqdan sonra
ümumi şəkildə vahid bir yanaşma formalaşır. Yəni, induksiyada əgər ümumi faktdan ayrı-ayrı özəl kiçik faktlara biz təhlili tətbiq ediriksə, deduksiya üsulunda, daha doğrusu induksiya üsulunda o tam əksinə baş verir. Qrafiki təsvirlər metoduna gəldikdə, burada biz əsasən müxtəlif əyrilərin qurulmasına, müxtəlif trendlərin formalaşmasına, sxemlərin, diaqramların istifadə olunmasına görə bilirik. Aydındır ki, iqtisadi nəzəriyyə faktlar əsasında qurulur. Yəni, tarixi faktlara əsaslanaraq, tarixi müqayisələr aparılaraq, onların məntiqi əlaqələri qurulur və bu faktların, bu rəqəmlərin, göstəricilərin əsasında daha geniş mülahizələr qurulur. Amma əgər göstəricilər varsa, əgər hər hansı bir statistik məlumatlar varsa, təbiidir ki, bunları əyani şəkildə, vizual şəkildə göstərmək mümkündür və bu da müxtəlif əyrilər, diaqramlar, sxemlər, trendlər şəklində öz əksini tapır. Çox faydalı və əyani şəkildə aydın vəziyyət haqqında, iqtisadi vəziyyət haqqında bir aydın təsəbbür yaratmaq üçün istifadə olunan elmi metoddur. Və nəhayət, sonuncu metod, riyazi modelləşmə metodu. Aydındır ki, müasir dövrdə istənilən elmdə vəziyyət belədir ki, əgər hər hansı bir elmi tədqiqatın, elmi kateqoriyanın, elmi nəticənin riyazi bir əksi, riyazi modeli yoxdursa, onu sadə şəkildə təhlil etmək, sadələşdirilmiş bir formada təhlil etmək qeyri-mümkündür. Riyazi modellərin qurulması məhz bu məqsəd güdür. Yəni, müəyyən faktlar araşdırılır, toplanılır, statistik göstəricilər təhlil olunur. Onların əsasında hər hansı bir riyazi əlaqələrin, riyazi funksional bağlılıqların mümkün olub-olmaması araşdırılır. Bunların əsasında modellər qurulur, funksional asılılıqlar qurulur və sonra da həmin o funksional asılılıqlar, istənilən tənliklər və ya qeyri-bərabərliklər əsasında bunların gələcəkdə hər hansı istiqamətdə inkişaf etməsini və hansı nəticələr verməsini riyazi tənliklər şəklində araşdırmağa imkan yaradır. Bax, bunlar bizim əsas elmi alətlərimizdir, elmi metodlarımızdır ki, biz bunları iqtisadi nəzəriyyədə geniş tətbiq edirik. Beləliklə, biz sizlə iqtisadi nəzəriyyənin tərifini qısa da olsa verdik. İqtisadi nəzəriyyənin obyekti və predmeti nədən ibarətdir? Bunu açıqladıq və iqtisadi nəzəriyyədə hansı elmi metodlardan istifadə olunur, yığcam şəkildə sizin diqqətinizə çatdırmağa çalışdıq. İndi isə biz sizlə növbəti bir sualımıza keçmək istəyirdik. Növbəti sualımız iqtisadiyyatın qarşısında dayanan əsas 3 iqtisadi suallar nədən ibarətdir? Bu sualla cavab verməyə çalışacaq. Daha doğrusu, iqtisadiyyatın 3 fundamental sualı nədir? Bunu biz sizlə açıqlamağa çalışacaq. Hər bir iqtisadi modelin, hər hansı bir milli iqtisadiyyatın qarşısında hər zaman 3 əsas sual dayanır. Bu suallar hansılardır? Birinci sual, nə istehsal etməli? İqtisadiyyatın tərifini verdikdə biz orada bir ifadə işlətdik. Məhdud istehsal resurslar. Həqiqətən, bu problem çox ağırdır. İqtisadi nəzəriyyənin qarşısında dayanan ən çətin suallardan biridir. Bundan irəli gələn birinci fundamental sual nə istehsal etməli? İqtisadiyyat hansı məhsullar, hansı xidmətləri, hansı malları ilk növbədə istehsal etməlidir? Sualın cavabı çox vacibdir. Çünki bundan irəli gələn növbəti fundamental sual mövcuddur ki, bu da kimdən ötürü, kimlərdən ötürü məhsullar və xidmətlər ərsəyə gətirilməlidir.
istehsal prosesi təşkil olunmalıdır. Yəni, istehsal olunan məhsullar və xidmətlər kimlər tərəfindən istifadə olunacaq, kimlər onları əldə edəcək? Yəni, kimlər bu məhsulları istehlak edəcək? Və nəhayət, birinci və ikinci sualla bağlı sıx üzvü əlaqə yaradan məntiqli tərzdə bağlı olan üçüncü sual. Necə istehsal etməli? Yəni, tələb olunan məhsulların, tələb olunan əmtə və xidmətlərin, əgər alıcıları, istehsalçıları varsa, yəni bunlara əgər tələbat varsa, o zaman bu məhsullar hansı yolla istehsal olunmalıdır, hansı istehsal proseslərində bu məhsulların istehsal olunmalı, təşkil olunmalıdır. Burada xüsusi bir məqama biz fikir verməliyik ki, necə istehsal olunmalıdır sualın mahiyyəti ilk növbədə tələb olunan məhsulların, əmtə və xidmətlərin ən qənaətçil, ən səmərəli üsulla istehsal olunması ilk növbədə necə istehsal olunmalıdır sualın mahiyyətini açıqlayır. Yəni, məlumdur ki, əgər biz resurslar baxımından müəyyən bir qıtlıqla rastlaşırıqsa, təbii ki, istehsal prosesində istifadə olunan istənilən resurs maksimal dərəcədə qənaətli tərzdə, səmərəli tərzdə istifadə olunmalıdır. Beləliklə, bizim üç fundamental əsas sualımız aşağıdakilərdir. Birinci, nə istehsal etməli, nə istehsal olunmalı, yəni hansı məhsulların istehsalına ilk növbədə riayət olunmalıdır. İkinci sual, kimlərdən ötürü bu məhsullar istehsal olunmalıdır? Və nəhayət üçüncü sual, necə, hansı istehsal metodları ilə, istehsal üsulları ilə bu məhsullar istehsal olunmalıdır və sonradan cəmiyyətdə mövcud istehlakçılara çatdırılmalıdır. Beləliklə, bugünkü dərsimizdə biz bir neçə əsas məqamlara toxunduq. Birinci, biz iqtisadi nəzəriyyənin tərifini verdik. Sonra biz iqtisadi nəzəriyyənin əsas elmi metodlarını araşdırdıq. İqtisadi nəzəriyyənin obyekti, təhlil obyekti və iqtisadi nəzəriyyədə təhlil olunan predmetin tərifini verdik. Və iqtisadiyyat üçün iqtisadiyyatda ən mühüm əsas üç sualın mahiyyətini açıqlamağa çalışdıq. Bundan sonra biz ilk növbədə iqtisadiyyat üçün ən ağır problemlərdən olan, hətta bəzi dərsliklərdə onu iqtisadiyyatın əsas problemi də adlandırırlar və bu problemdə mövcud istehsal amillərin, yəni istehsal resursların məhdud olduğu bir məqamda eyni zamanda cəmiyyətin, yəni istehlakçı cəmiyyətinin tələbatlarının qeyri-məhdud, sonsuz olmaq problemidir. Bunun mahiyyətini açıqlamaq üçün biz ilk növbədə istehsal amillərinin və ya istehsal resurslarının mahiyyətini açıqlamalıyıq. Biz izah etməliyik istehsal resursları deyəndə biz nələri nəzərdə tuturuq. Bu isə bizim növbəti dərsimizin mövzusu olacaq. Ona görə də mən bu məqamda istəyərdim sizlə sağollaşım. Yadınıza salmaq istəyirəm ki, bizim əsas dərsliklərimiz Vəliyev İqtisadi Nəzəriyyə və Əbdülsəlimzadə İqtisadi Nəzəriyyə dərslikləridir. Siz bu sualları, bugün dərsimizdə müzakirə olunan sualları bu dərsliklərin birinci fəsillərindən oxuya bilərsiniz. Sağ olun.